Gürcüstanda ermənilərin sıx məskunlaşdığı Axalxalaxi rayonunda qatil Mixail Avaqyana abidə qoyulması Milli Məclisin qış sessiyasının ilk iclasında müzakirəyə çıxarılıb. Deputatlar bu hadisəni pisləyiblər. Söhbət Gürcüstanda ermənilərin kompakt məskunlaşdığı Axalxalaxinin Buqaşen kəndində terrorçu Mixail Avaqyana abidə qoyulmasından gedir. O Avaqyana ki, Xocalı soyqırımında iştirak edib Dağlıq Qarabağda Əlidinc soydaşlarımızın qanına batıb. Gürcü və Azərbaycan xalqları tarixən dost xalqlardır, aralarında heç bir ciddi konflikt olmayıb. Ölkələrimiz müstəqillik əldə etdikdən sonra əlaqələr daha da möhkəmlənib. Biz bir-birimizə lazımıq. Azərbaycan Gürcüstan üzərindən strateji layihələr reallaşdırır, Gürcüstana böyük sərmayələr yatırır. Gürcüstanın da regionda əsas sərəfdaşı bizik. Çox təəssüf ki, bunu gözü götürməyən qüvvələr var. Onlar hər imkanda ara qarışdırmağa çalışırlar. İstəyirlər ki, Gürcü və Azərbaycan xalqları arasında bu dostluq pozulsun. Məlum abidənin ucaldılması bunun bariz nümunəsidir. Özü də elə bir vaxt seçiblər ki, 20 yanvar. Bu heç də təsadüfi deyil. Deməli, hər şey planlı şəkildə həyata keçirilib. Əlbəttə, Azərbaycan Gürcüstanın strateji müttəfiqi deyil. Biz bunu başa düşürük. Bizim bütün boru kəbərlərimiz, dəmir yollarımız bu ərazi vasitəsilə Avropa çıxarılır, amma Gürcüstan dövlətdə başa düşməlidir ki, Azərbaycan onun strateji müttəfiqi olduğu üçün Azərbaycandan çox böyük dividendlər əldə edir və belə hərəkətlərə yol verməməlidir. Azərbaycan Xarici İşlər Naziri, Azərbaycan dövləti bu işlərə daha dəqiq yanaşmalıdır ki, əhali arasında ciddi problemlər yaranmasın. Yəni, bir erməninin hansı ki Qarabağda Azərbaycanlıları necə deyirlər, öldürüb onun heykəlini qoymaq bu Gürcüstan dövlətinə yaraşan hərəkət deyil. Azərbaycan dövləti bəli bu illər ərzində orada yaşayan soydaşlarımıza ən yüksək köməklər göstərməkdədir. Ermənilər o köməyi öz dövlətlərindən almayıblar, bu həqiqətdir. İkincisi, Azərbaycanlılar orada Gürcüstan dövlətinə, dövlətçiliyinə sədaqətli olublar. Heç bir separatizmdə bulunmayıblar. Hansısa bir muxtariyyət tələb eləməyiblər. Hər səndə onların buna imkanları vərdir və Azərbaycanın o dövlətinin oradakı gücü, iqtisadi, siyasi imkanları fonunda o Azərbaycanlılar da qalxar nələrisə tələb eləyərdilər. Amma o Gürcüstanın həssas bir dönəmdə yaşadığını o insanlarımız həmişə nəzərə alıb və Gürcüstan hakimiyyəti də bununla hesablaşmalıdır. Ancaq bir heykəl, yəni bu yeyiləcək bir əşya deyil. Ermənilərin məqsədi təbii ki, burada deyildiyi kimi Gürcüstan və Azərbaycan arasındakı münasibətlərə zərbə vurmaqdır. Azərbaycan nə qədər ki Gürcüstanda güclənəcək, nə qədər ki iqtisadi mövqələrimiz artacaq, buna qarşı olan qüvvələr olacaq. Heykəllərlə bizi dayandırmaq mümkün deyil. Ona görə də mən hesab edirəm, biz Gürcüstanda gücümüzü artırmalıyıq. Çünki biz İran üzərindən, Rusiya üzərindən, başqa dövlətlər üzərindən qərbə çıxa bilmirik. Reallıq bundan ibarətdir ki, Ermənistan və Azərbaycan arasındakı münaqişə Gürcüstanı alternativsiz bir tranzit məkana çevirib. Biz Gürcüstan millət vəkili həmkarlarımıza baş verən o təxribatla bağlı etirazımızı bildirmişik. Bu böyük bir təxribatdır və Azərbaycan xalqının hamısı, həm də Gürcüstanda yaşayan soydaşlarımız bunu etiraz edir və cənab sədrin vurğuladığı o məsələ ki, hesab edir ki, ən vacib məsələlərdən biri odur ki, şəhid olmuş Gürcüstan kökənli soydaşlarımızın şəhidlərinə abidələrin qoyulması məsələsini ciddi gündəmdə saxlamalıyıq. Bizimkilər torpaq uğrunda müdafiə ediblər. Spiker Oktay Əsədov isə inandığını bildirib ki, Gürcüstan hökuməti Azərbaycan tərəfinin narahatlığını nəzər alacaq. Bildiyiniz kimi Xarici İşlər Naziri buna münasibət bildirmişdi. Gürcüstan səfirini dəvət edib, eləcə də Azərbaycan Gürcüstanki səfiri Gürcüstan Xarici İşlər Nazirində olub. Xarici İşlər Naziri Mətbuat Komitəsi bəyanat verib, bu məsələlər üzrə iş gedir və mən güman edirəm ki, Gürcü hökuməti bizim bu məsələlərə diqqət yetirəcək və bu məsələlər öz həllini tapacaq.